Tərtər rayonunda xurma yığımı davam edir. Fermerlər məhsuldarlığın yüksək olduğunu deyir. Keyfiyyətli meyvə əldə etmək üçün il boyu Tərtər Dövlət Aqrar İnkişaf Mərkəzi tərəfindən də fermerlərə lazımi dəstək göstərildiyi bildirildi. Yığım prosesi fermerlərimiz tərəfindən yerinə yetirilir. Həmin fermerlər muzlu işçilər tutmaqla həmin işləri aparırlar. Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssisləri tərəfindən vaxtında verilən tövsiyələrin tapşırıqların nəticəsində bu ildə xurma bağlarından yüksək məhsul əldə edilmişdir. Əldə edilən məhsul ölkəmizdən xarici bazarlarda satılır. Uzun illərdir xurma becərməklə məşğul olan rayonun Seydimli kənd sakini Muxtar Orucov ixrac potensialı yüksək olduğu üçün bağ sahəsini hər il genişləndirməkdə maraqlıdır. Təsərrüfatımızı yəni yaxşı qulluq edirik. Demək olar ki, yarısı damlama sistemini çəkdirmişik, yarısını çəkdirəcəyik. Dövlətin dəstəyi ilə, subsidiya ilə işlərimiz gedir, hər şey yaxşıdır. Nə qədər ərazidir? 70 hektara yaxın ərazidir, 16 ildir. Bu işlə məşğulam. Sırf bu işlə məşğulam. Satışınız haralar? Satışım Ukraynadadır, özüm də Ukraynada yaşayıram, orada da iş adamıyam. Hər il məndə artım var, çünki ağaçlarımda cavan ağaçlar da var. Keçən 2000 tondur, bir 3000 ton gözləyirik. Amma gələcəkdə 5000 ton, 6000 tona kimi mal gözləyirik 4-5 ildən sonra. Qeyd edək ki, Tərtər rayonu üzrə xurma bağlarının ümumi sahəsi 548,70 hektardır. Bu bağların 448 hektarı hazırda bar verir. Yerdə qalan 100 hektar sahədəki bağlar isə yeni salınıb. Keçən il ümumi rayon üzrə bağlardan 7016,1 ton xurma toplanıb.